Ölkəmizdə dərman bazarına daxil olan qeyri-qanuni dərman preparatları və qida əlavələri onu deməyə əsas verir ki, dərman bazarına hələ də tam nəzarət edilə bilmir. Burada təbii ki, qurumların məsuliyyətsizliyi öz rolunu oynayır. Bir qurumun və yaxud da bir qurumdakı hər hansısa bir şəxsin şəxsi marağı və ya məsuliyyətsizliyi bir toplumun sağlamlıq problemlərinə təsir göstərir. Doğrudur, burada insanın şəxsi məsuliyyəti də xüsusi rol oynamalıdır, amma biz nəticəyə baxaq. Danılmaz faktı ki, dövlət qeydiyyatından və ekspertizadan keçməyən təhlükəli tərkibli məhsulların sosial şəbəkələrdə kütləvi satışı günümüzdə aktual problem olaraq qalır. Bu sahədə hər nə qədər maarifləndirmə aparılsa da, hələ də bu dırnaqarası şəbəkələrə inanaraq bu tora düşənlərin sayı az deyil. Son günlər Instagram platformasında Ellen Cosmetics adlı səhvə istifadəçilərə bir çox problemlərlə bağlı müxtəlif çeşidli dərman və qida əlavələri təklif edir. Bu məhsulların hormonal və ya zərərli yan təsirlərindən xəbərsiz istifadəçilər bu məhsullara küllü miqdarda pul xərcləyirlər. Arzularını reallaşdırmaq üçün sağlamlıqlarına zərər vurduqlarından xəbərsiz istifadəçilər bu azmış kimi özləri də başqalarına bu məhsulları məsləhət görürlər. Qeyd edək ki, bu kimi qida əlavələri reklam bazarında aktivdir və insanları firmalara cəlb edib həm qida əlavələrinin satışını həyata keçirirlər, həm də ki firmaların reklam eləyirlər. Bəs maraqlıdır ki, bu kimi qida əlavələrinin tərkibində hansı maddələr var ki, bir ay ərzində 8 kilogram kökərdir və ya 8-10 kilogram arıqlada bilir. Hətta bəzi firmalar var ki, nəinki kökəldi barıqlatmaq, ciddi xəstəliklərin bir qutu qida əlavəsi ilə sağalacağını da vəd edir. Mütəxəssislər bildirir ki, tərkibində çox zərərli hormonal dərman olan deksometazonun olması potensial təhlükə yaradır. Hansı ki, deksometazon yalnız ağır və kritik xəstələrə tətbiq edilir. Herbalife, Sibirski Zdorovya və digər bu kimi firmaları insanların həm ciblərinə, həm də demək olar ki, canlarına qəsd edirlər. Maraqlıdır ki, dövlət qeydiyyatından və ekspertizasından keçməyən bu cür məhsullar ölkəyə necə daxil olur? Azərbaycan bazarında populyarlıq qazanan və çəki artırmaq üçün nəzərdə tutulan Samyon One məhsulunu araşdırıblar. Tərkibində jinşən olduğu bildirilən dərman əlavəsi nəinki Azərbaycanda, dünyada heç bir dövlətin rejestrindən rəsmi şəkildə qeydiyyatdan keçməyib. Bu məhsulun ölkəyə gətirilməsi ilə bağlı nə Səhiyyə Nazirliyinin İnnovasiya İdarəsindən rəy alınıb, nə də Qida Təhlükəsizliyi Agentliyindən sertifikat. Bütün bunlarla yanaşı digər bir rəsmi sənəd mövcud deyil. Bir sözlə, məhsulla bağlı Azərbaycanın heç bir orqanı tərəfindən rəsmi sənəd alınmayıb. Alıcılara 20 gün ərzində nə az, nə çox 8 kilogram çəki artımı zəmanəti verilir. Maraqlısı da budur ki, həmin müddət ərzində dərman öz effektini verir deyə qeyd olunur. Bundan əlavə, qablaşdırma üzərində göstərilmiş istehsalçı nə İndoneziyada, nə də ki Çində fəaliyyət göstərir. Yəni, məhsulun konkret mənşəyi məlum deyil. Sözü gedən məhsulun dövlət qeydiyyatından və ekspertizasından keçmədiyi təsdiqlənib. Dövlət Gömrük Komitəsinin mətbuat xidməti Natiq Axundov isə bildirir ki, ölkə ərazisinə kommersiya məqsədləri üçün gətirilən bioloji fəallığa malik qida əlavələrinin gömrük rəsmiləşdirilməsi adiyyəti dövlət qurumlarının icazə sənədi əsasında həyata keçirilir. Həmin icazə sənədi ilə təmin olunan malların ölkə ərazisinə idxalına icazə verilir. Bioloji fəallığa malik qida əlavələri fiziki şəxslər tərəfindən şəxsi istifadə məqsədi ilə ölkə ərazisinə gətirildikdə isə hər hansı icazə sənədi tələb olunmur. Amma sözü gedən məsələdə şəxsi istifadədən təbii ki söhbət getmir. Daha geniş araşdırma aparılsa, dövlət qeydiyyatından keçməyən digər məhsulların tərkibi və mənşəyi ilə bağlı da çox güman ki, bənzər faktlar üzə çıxacaq. Fərid Yusif, STV Xəbər.